Aziz bacılar ve kardeşler, sizi karşıdan gelen Nowruz bayramı münasibetiyle ürəkdən təbrik edirəm. Üçüncü dəfədir ki, Azərbaycan xalqına Nowruz təbriklərimi doğma Qarabağ diyarından deyirəm. Bu böyük xoşbəxtlikdir. Bu xoşbəxtliyi bizə bəxş edən qəhrəman şəhidlərimizin əziz xatirəsini bugün biz hörmətlə yad edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu xoşbəxtliyi bizə bəxş edən qəhrəman Azərbaycan hərbçilərini buradan səmiyyətlə salamlayıram. Onların canı qanı bahasına biz doğma torpaqlarımıza qayıtmışıq. İkinci Qarabağ müharibəsi dövründə bütün Azərbaycan xalqı bir yumruq kimi birləşib. Bütün Azərbaycan xalqını bir daha salamlayıram. Bütün Azərbaycan xalqına yeni-yeni uğurlar, yeni qələbələr arzulayıram. 30 ilə yaxın müddət ərzində torpaqlarımız işğal altında. Ermənistan xalqımıza qarşı etnik təmizləmə siyasəti aparır. Yüz minlərlə azərbaycanlı öz doğma torpaqlarından didərgin salınmış, qaçqın tökkün vəziyyətinə düşmüş. Xalqımıza qarşı soyqırımı törədilmiş, ədalətsizlik törədilmiş, hərbi cinayətlər törədilmiş. Biz bunu heç vaxt unutmayacaqız. Biz bunu heç vaxt unutmamalıyız. Biz 30 il ərzində işğalla bağlı bütün beynəlxalq təşkilatlarda öz haqq səsimizi ucaltmışdır. Ancaq əfsuslar olsun ki, bizim sözümüzə reaksiya verən qurum tapılmış. Əksinə, Qarabağ münaqişəsi ilə məşğul olmuş vasitəçilər məsələni həll etmək yox, dondurmaq üçün səylər göstərir. İndi 2-ci Qarabağ müharibəsindən keçən 2 il yarım ərzində əldə edilmiş yeni məlumatlar bunu bir daha təsdiqləyir. Biz öz haqqımızı, öz hüquqlarımızı döyüş meydanında bərpa etdik. 4 gün ərzində mənfur düşməni torpaqlarımızdan qovduq və Qarabağda Azərbaycan bayrağını ucaltdıq. Bu, çox əsirli Azərbaycan tarixinin ən parlaq səhifəsidir. 44 gün ərzində Azərbaycan xalqı ordumuzun arxasında dayaq kimi, yumruq kimi birləşdi. Biz işğal edilmiş torpaqları qan tökərək azad elədik. Əfsuslar olsun ki, bugün 2-ci Qarabağ müharibəsinin ibrət dərsi Ermənistana hələ ki dərs olur. Çünki biz görürük ki, Ermənistanda revanşist qüvvələr başlandı. Ermənistanda yenə də Azərbaycana qarşı, Azərbaycan torpaqlarına qarşı ərazi iddiaları qaldırır. Biz Ermənistan rəhbərliyini bu çirkin əməllərdən çəkindirmək üçün xəbərdar edir. Ermənistan arxasında dayanan bəzi ölkələrə də, bax buradan azad edilmiş Talış kəndindən xəbərdar edirik. Əl çəkin bu çirkin əməllər. Azərbaycan dövlətinin, xalqının iradəsinə heç bir kənar qüvvə təsir edəcək. 30 il ərzində Ermənistan və onun havadarları, onun arxasında duran, onun müttəfiqləri bizi haqq işimizdən çəkindirmək üçün müxtəlif imkanlardan, müxtəlif vasitələrdən istifadə etməyə çalışır. Bizi mənasız danışıqlarla yormaq istəyirlər. Bizi işğalla barışdırmaq istəyirlər.
işğal dövründə Ermənistanla əməkdaşlığa başlamaq üçün nə qədər səylər göstərilmiş. Azərbaycan xalqı və Azərbaycan dövləti güclü iradə göstərərək bütün bu cəhdləri dəf etmişdir. Çünki bizim işimiz haqq işidir. Və mən işğal dövründə dəfələrlə deyirdim ki, əgər sülh yolu ilə məsələ həll olunmasa, biz müharibə yolu ilə öz doğma torpaqlarımızı işğalçılardan azad edəcək. Görün, Ermənistan rəhbərliyi nə qədər azğınlaşmışdır ki, Qarabağ Ermənistandır və nöqtə sözlərini deyərək Azərbaycan xalqının haqlı hüququnu əlimizdən almaq istəyir. Dərsuslar olsun ki, Ermənistanın arxasında dayanan qüvvələr, o cümlədən o vaxt ki, Minsk qrupuna həmsərlik edən ölkələr bu bəyanata heç bir reaksiya verməmişdir. İndi Azərbaycan öz doğma torpaqlarını azad edəndən sonra görün nə qədər bizə qarşı ədalətsiz addımlar atılır, nə qədər çirkin əməllər törədilir. Erməni havadarları, Ermənistanın işğalçılıq siyasətində şərik olan ölkələr bizə qarşı informasiya müharibəsi elan edir. Bəzi ölkələrdə Azərbaycanın daxili işləri ilə bağlı hansısa konfranslar, simpozyumlar təşkil edirlər. Bəzi ermənipərəst ölkələr dünya xəritəsində olmayan, Azərbaycanın ərazisində mövcud olmayan dırnaq arası Dağlıq Qarabağın müstəqilliyini tanıyırlar. Bu nə demək? O deməkdir ki, bütün işğal dövründə bu qüvvələrin yeganə amalı bu işğalı əbədiləşdirmək idi. Münaqişəni həll etmək yox, dondurmaq idi. İkinci Qarabağ müharibəsi dövründə nə qədər bizə qarşı təzyiqlər oldu, nə qədər Ermənistana yardımlar göndərildi. Hər gün silahlarla dolu bir neçə yük təyyarəsi göndərilirdi. Xarici ölkələrdən muzlular göndərilirdi. Ermənistanın müttəfiqləri bizi müxtəlif yollarla dayandırmağa çalışırdı. Heç kim bizim qabağımızda dura bilmədi. Mən demişdim ki, öldü var, döndü yoxdur. Ya Qarabağın azadlığı, ya ölüm. Və heç kim bizim qabağımızda dura bilmədi. Bugün də dura bilmir, sabah da dura bilmir. Və əgər kimsə fikirləşir ki, bizə qarşı cızılmış, çirkin planlar həyata keçə bilər, səhvdir. Bizə qarşı hər bir çirkin plana qarşı bizim güclü iradəmiz, güclü siyasətimiz, müzəffər ordumuz cavab verəcək. Qarabağ Ermənistandır və nöqtə deyən Ermənistan rəhbərliyi bugün görün nə deyir. Bugün deyir ki, bizə imkan verin ki, 29 min kvadrat kilometr ərazidə biz yaşayaq. Bunu işğal dövründə niyə deyir? İşğal dövründə nə üçün bizim bütün işğal edilmiş torpaqları Dırnaq arası Dağlı Qarabağ Respublikası adı altında birləşdirməyə cəhd göstərmişdir. Kitablar dərc edilirdi. Və bu çirkin əməllərə, bu qanunsuz əməllərə göz yuman beynəlxalq təşkilatlar, bəzi ermənipərəs ölkələr, nə üçün onlar o vaxt Ermənistana tirat tutmur? Nə qədər ikili standartlarla biz üzləşməliyik? Nə qədər riyakarlıqla biz üzləşməliyik? İndi biz öz torpağımızı beynəlxalq birlik tərəfindən tanınan Azərbaycan ərazilərini güc tətbiq edərək azad etmiş. BMT nizamnaməsinə uyğun şəkildə öz ərazi bütövlüyümüzü təmin etmişik. Düşməni qovmuşuq. Ermənistan ordusunu məhv etmişik, diz çökdürmüşük. Bu bizim haqlı vəzifəmizdir.
Bugün biz vurup yaradırız. O cümleden burada, Talış kendinde, Suqovuşan kesefesinde, Hadrut'ta, Şuşa'da, bütün başka azad edilmiş torpaqlarda vurup yaradırız. Ermənistan bu əraziləri viran qoydu, talan edib. 30 il ərzində bir-bir daşları söküb, həm Ermənistanda, həm də ki, Ermənistanın qonşu ölkəsində bazarlarda satdırıb. Biz isə qurub yaradırıq. Görün, Talış kəndinin yenidən qurulmasının başlanğıcından hələ bir il keçib. Artıq Talış kəndinə 20 ailə qayıdıbdır və 180-ə yaxın ailə qayıdacaq. Və bugündən bir il keçmədən Talış kəndində 180-ə yaxın ailə yaşayacaq. Və bu ailələr üçün bütün imkanlar yaradıldı. İndi hər kəs bax, görə bilər nə gözəl evlər tikildi. Məktəb, uşaq bağçası, ictimai binalar, məşğulluq üçün şərait. Biz qurub yaradan xalqı, Ermənistandan fərqli olaraq biz öz ərazimizdə qurub yaradıq. Və bugün Qarabağ Ermənistandır və nöqtə deyən bizi yeni harbə ilə hədələyən Ermənistan bilmir hansı qanadın altında özünə yeni himayədar qapsın. Və bütün dünyaya öz satqınlığını, nankorluğunu bir daha göstərir. İndi özü üçün yeni ağa axtarışındadır. Bilmir kimin ayağının altına yıxılsın. Bunun heç bir xeyri olmayacaq. Ermənistanın 29 min kvadrat kilometr ərazidə rahat yaşaması üçün bir şərt var. Bizim şərtlərimizi qəbul etməlidir. Rəsmən Qarabağı Azərbaycan ərazisi kimi tanımalıdır. Bizimlə sülh müqaviləsi imzalamalıdır. Bizim şərtlərə əsasən delimitasiya işlərini aparmalıdır və ancaq o təqdirdə onlar 29 min kvadrat kilometr ərazidə hansı ki, indi onlar ancaq bunu istəyirlər, rahat yaşaya bilərlər. Əgər Ermənistan bizim ərazi bütövlüyümüzü tanımasa, biz də onların ərazi bütövlüyünü tanımayacaq. Və bunun nəticəsi nə olacaq? Bunu Ermənistan və onun arxasında duran riyakar ölkələr yaxşı bilməlidirlər. Və yaxşı bilməlidirlər ki, bizə qarşı heç bir çirkin plan həyata keçməyəcək. Bizim həm gücümüz var, həm dostlarımız var, dünyada güclü mövqələrimiz var və güclü iradəmiz var. Və müharibə dövründə və müharibədən sonraki dövrdə biz bunu nümayiş edirik. Talış kəndi 20-ci ilin oktyabrın 3-də azad edilmişdir. İkinci Qarabağ müharibəsi başlayandan bir həftə sonra artıq qan tökərək biz Talış kəndini azad etdik, eyni zamanda Suqovuşan qəsəbəsini azad etdik. Və ikinci Qarabağ müharibəsi dövründə bu hərbi əməliyyatın çox böyük əhəmiyyəti var. Çünki biz öz azadlıq savaşımızı müxtəlif istiqamətlərdə aparırdıq. O cümlədən bu istiqamətdə, ona görə bu istiqamətdə əldə edilmiş uğurlar müharibənin gələcək gedişatı üçün çox böyük önəm daşıyırdı. Eyni zamanda ordumuzun və xalqımızın mənəvi ruhunu da yüksəldirdi. Çünki Talış kəndinin strateji əhəmiyyəti hər kəsə bəlli. Biz 44 gün ərzində ancaq irəli gedik. Bir gün belə geri addım atmadık. Biz 44 gün ərzində döyüş meydanında Azərbaycan xalqının gücünü və yüksək mənəvi keyfiyyətlərini göstərmişdik. Bir dənə də olsun bizim ordumuzdan qaçan olmamışdı.
Ermenistan ordusunda son malumata göre 10 bin yok, 11 bin ferari olur. Bunu onlar yattan çıkartmasın. Ya yattan çıkarsalar biz onların yadına salacağız. İkinci Qarabağ müharibəsinin nəticələrini heç kim yaddan çıxarmasın. Yeni reallıqları hər kəs qəbul etməlidir. Bizim 30 il ərzində işğal altında olmağımızı heç kim yaddan çıxarmamalıdır. Və gələcək sülh müqaviləsi üçün bu önəmli amillər hər kəsin beynində olmalıdır. Çünki biz bəzi hallarda görürük, sanki heç olmuyor müharibə, sanki işğal olmuyor. Sanki Ağdamı Qafqazın Hirosimasına döndürən olmuyor. Bunu unutmaq və bizə unutturmaq istəyirlər. Heç vaxt olmuyor. İşğal reallıqları, müharibə reallıqları, post-müharibə reallıqları sülh danışıqlarında öz əksini tapmalıdır və tapacaq. Əks təqdirdə heç bir sülh müqaviləsi olmuyor. Ermənistana lazım deyilsə, bizə də lazım. Ondan sonra görək, baxaq, bunun axırı nə olacaq. Biz bugün dayanmışıq doğma Qarabağ torpağında, doğma Zəngəzur torpağında və burada əbədi yaşayacaq. Azərbaycan xalqı haqlı olaraq qürursu ilə yaşayır. Biz 2.5 il müddət ərzində hər birimiz, Xaricdə yaşayan azərbaycanlılar daxil olmaq şərtilə, qürur hissi ilə yaşayırıq və hər kəsə, bütün dünyaya sübut eləmişik ki, böyük xalqıq və öz gücümüzə ərazi bütövlüyünü bərpa edən ölkə kimi ondan sonra da ancaq və ancaq irəliyə gedəcək. Necə ki, vətən müharibəsində 44 gün ərzində irəliyə getmişiksə, Müharibə başa çatandan sonra bütün sahələr, bütün istiqamətlər üzrə irəliyə gedirik və gedəcəyik. Mən bir daha əziz xalqımı qarşıdan gələn Novruz bayramı münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Bir daha sözümü məşhur olan sözlərlə tamamlamaq istəyirəm. Qarabağ!